Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışıdır. Zəhmət olmasa videoya sonradan baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 7 daş kürsüdür və qoşa daşdır. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Həyətə 2 maşın rahatlıqla daxil olur. Evin sağ və sol tərəfdən arxasına keçid mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. Sol tərəfdə mətbəx. Sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərə səyətə baxır. Dəhlizdən solda bir otaq. İkinci yataq otağı. Və üçüncü yataq otağı. Dəhlizin sonunda isə hamam və sanitar qoşu ölçüsü bildikdə aksesuarlar quraşdırılıb hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, Zabrat dairəsinə yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kürsülü və qoşadaşlı kanal və kombi xətləri çəkilib. Qiyməti 65 min manat. Real alıcı endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.